bu güzel sağlığımızı bizim Qazaq mahallı, bu elimizin, obamızın sağlığı olsun, başta da bizim daş sarahalı kendimiz. Ve bir şair həvəskarın az eşitdiyiniz bir şehrlə bu Qazaq mahallını bir salamlayaq, onların sağlığını deyək. Deyir, dostum üç çevirsən Qazağa hərdən, ötəri keçməklə gəlib bu yerdən. Söz düşəndə pəhlivandan hünərdən, görərsən ki Qazaq elə Qazaqdır. Deməklə ki elə belə Qazaqdır. Yaxınlaş aveyin hər daşına bax, qədim damcılının göz yaşına bax, oxu tarixləri yaddaşına bax, sığmayan dastana dilə Qazaqdır. Deməklə ki elə belə Qazaqdır. Güəzən dağının bir seyrinə dal, vurğunu o yerdə götürüb xəyal, qonaq qardaş ilhama gəl, ilham al, bir ey başdan Qazaq belə Qazaqdır. Deməklə ki elə belə Qazaqdır. Ay, barış dəli kürlə öz olma qəti, buradadır İsrəfil kərəm qeyrəti, həvəskaram qonağa da hörmətə hörməti, bir ey başdan Qazaq belə Qazaqdır. Deməklə ki elə belə bir Qazaqdır. Allah tüm Qazaq torpağında yaşayan hər bir kəsə can sağlığı versin. Toyumuz mübarək olsun, var olasınız.